Hacıqabulda baş verən yol qəzasında 7 nəfər xəsarət alıb. Hadisə rayonun bir saat kəndi ərazisində qeydə alınıb. Mercedes markalı 2 minik avtomobilinin toqquşması nəticəsində 7 nəfər xəsarət alıb. Xəsarət alanlar Biləsuvar sakini 89-cu il təvəllüdlü Hüseynli Elçin Ələsgəroğlu, İmişli sakinləri 66-cı il təvəllüdlü Əzizov Nazim Çərkəzoğlu, 68-ci il təvəllüdlü Əzizova Arifə Bəybala qızı, 2014-cü il təvəllüdlü Əzizov Nazim Nahimoğlu, Sumqayıt sakini 89-cu il təvəllüdlü Səfərov Elnur İsrailoğlu, 53-cü il təvəllüdlü Eyvazova Məleykə İbrahim qızı və Eyvazov Vüsal Ələmdaroğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə Kirvan şəhər mərkəzi xəstəxanasına yerləşdiriblər. Faktla bağlı baş dövlət yol polisi tərəfindən araşdırma aparılır. Arif Balakişiyev, Elməddin İsmailov, Ümid TV, Hacıqabul.